ki biznes açır ziyan gəlir, xeyir qaçır fəlakətin əməlindən, gəlin görək kim baş açır. Xəstə gəlir həkim bilir, bilmir əlac olsa qeyib, qurman bizi tutduracaq qaymaritdən raxtı deyib. Nədir o, nədir o? Aqsaqqalı yığışdırın, başın işlə qarışdırın, varsa məsləhətdi gözəl, aqsaqqala çalaşdırın. Diqqətli ol, adı şirin, bilənidir vornimirin, çutka mutka heç xoşlamır, vilkaladı o gün birin.